Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin inspektoru polis mayoru Anar Qafarov açıqlamasında bildirib ki, yayılan görüntülərdə məlumatlıdırlar. Onun sözlərinə görə artıq yayılan görüntülərlə bağlı araşdırmalara başlanılıb. Hadisə araşdırıldıqdan sonra nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Azxəbər Dom xəbər verir ki, şəbəkələrdə Lexus'un sürücüsünün Dadaşov Sultan Tofiq oğlu olduğu bildirilir. Günün Sesi info saytı həmin şəxslə əlaqə saxlayıb. O hadisə haqda deyib, heç özüm də bilmədim ki, bu olay necə baş verdi. Çox əsəbiydim, təzyiqim qalxmışdı. Nəvəmi məktəbdən gətirirdim. Kaş ki, olmayaydı. O bildirib ki, həmin an özündə olmayıb və işdən azad olunacağını da gözləyir. Mən təəssüf edirəm. Nə qərar versələr hazıram. Bakı şəhərində qəzalı binaların inventarizasiyasına başlanılıb. Bu barədə Bakı üzrə Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətindən məlumat verilib. Qeyd olunub ki, Bakıda qəzalı vəziyyətdə olan öz resursunu başa vurmuş çox mənzilli yaşayış binalarının inventarizasiyası və bu binalarda yaşayan sakinlərin təhlükəsizliyinin təmin edilməsi ilə bağlı zəruri tədbirlərin görülməsi məqsədi ilə müvafiq komissiya yaradılıb. Bakı Şəhər İcra Hakimiyyəti başçısının müvafiq sərəncamına əsasən yaradılan komissiyanın tərkibinə şəhər və paytaxt rayonları icra hakimiyyətlərinin məsul nümayəndələri daxil edilib. Komissiyaya Bakı şəhərinin ərazisində yaşayış üçün təhlükəli olan yaşayış binalarının inventarizasiyasının aparılması və bununla bağlı təkliflərin hazırlanması təmin edilməsi tapşırılıb.